Zəbrayıl istiqamətində belə deyim ki, yəni döyüşlərdə buraları yüksəklikləri götürmək üçün bizə tapşırıq verildi və bütün verdiklər yüksəklikləri götürdük. O istiqamətdən bizə daha Xocabəndin Hadrut qəsəbəsi istiqamətinə tapşırıqlar gəldi. Bu yüksəklikləri tutandan sonra keçdik Hadrut istiqamətinə, oradası yüksəkliklərə daha asad oldu. Oradan sonra da qismət oldu, yəni döyüşə-döyüşə irəlilədik, Şuşa istiqamətinə irəlilədik. Cəbrayıl Hanskirlilə təpənin sol istiqamətindən hücuma başladıq. Ön xəttin yarılmasında. Və biz Cəbrayılın ön xəttini yardıqdan sonra birinci eşolonu yardıqdan sonra düşmənin qırmızı manqa adlanan postu var idi. Və biz oranı ələ keçirdik və burada döyüşlər apardıq. Və bundan sonra biz irəliyərək Şeybə kəndi istiqamətində irəlilədik. Biz Şeybə kəndinə çatdıqda ki, düşmən artilleri ateşləri atırdı, bizim də artilleri ateş açırdı. Və biz Şeybə kəndində toqquşduq düşmənlə və burada döyüşlər apardıq. Və biz Lələtəpədən görünəndə hal-hazırda o yüksəklik düşmənin minatan bateriyası var idi. Və biz ora irəlilədik. Həmən yüksəkliyi ələ keçirdik və o düşmənin minatan bateriyasını ələ keçirdik. Və burada çoxlu sayda düşmən itkilər verdi.